Noyabrın 26-sına keçən gecə Moskvada hava hücumuna müdafiə sistemləri Naro-Fominsk və Odinsova şəhər rayonunda pilotsuz təyyarələrin kütləvi hücumunun qarşısını alıb. Paytaxt meri Sergey Sobyan bildirib ki, Bryansk, Tula və Kaluga vilayətlərində puaları vaxtında aşkarlamaq və məhv etmək mümkün olub. Tələfat və ya ciddi dağıntının olmadığını vurgulayan Sobyanın dronların daha dəqiq müəyyənləşdirilməsi üzrə işlərin aparıldığını açıqlayıb. Hazırda Fövqəladə Hallar Xidmətinin əməkdaşları puanın dağıntılarının düşdüyü yerlərdə işləyirlər. Qeyd edək ki, Moskvanın hava limanlarında əvvəllər tətbiq edilən məhdudiyyətlərdən sonra fəaliyyət bərpa olunub. Şeremetova, Domodedova və Vnukova hava limanları normal rejimdə işləyirlər. Təyyarələr enməyə başlayıb, artıq bir uçuşda həyata keçirilib. Avropa İttifaqı Ukraynaya 50 milyon avro ayıracaq və sahib ölkənin liman infrastrukturunun bərpasına sərf olunacaq. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen X sosial şəbəkə hesabında belə yazıb. Bundan əvvəl oktyabrın sonunda Ukrayna Avropa İttifaqından 1,5 milyard avro məbləğində makro maliyyə yardımının 9-cu tranşını alıb. Noyabrın ortalarında məlum olub ki, Avropa Komissiyası humanitar yardım üçün 110 milyon avro ayıracaq. Bunun 100 milyon avrosu Ukraynaya, 10 milyon Avrosu isə Moldovada Ukraynalı qaçqınların dəstəklənməsinə yönəldiləcək. Bundan başqa Ukrayna Avropa İttifaqına daxil olduqdan sonra 7 il ərzində blokun büdcəsindən 186 milyard avro almaq hüququ qazanacaq.